Azərbaycan yeganə ölkədir ki, orada vətəndaşların bax bu it qədər dəyəri yoxdur. Mən hər zaman demişəm və bir daha da deyirəm. Avropada, İsveçrədə aslan parçasının bir aylıq rasxodu 250-300 avro arası dəyişir. Bu nə deməkdir? 500 manata yaxın bu aslan parçasının bir aylıq rasxodudur. Azərbaycanda nə baş verir? Neft, qaz, sokar ölkəsində qızıl yataqları olan bir ölkədə nə baş verir? İlham Əliyevin vətəndaşları acından ölür, zibil yeşikləri eşirlər, 75 qazi intihar edir, şəhid anasına deyirlər, ged ağzının dişini çıxart, gətir ver mənə, səni müalicə müayinə elətdirim və bunu xalq görür, susur. İlham Əliyev isə bir az irəli gedərək Xan kəndində ermənilərə 40 ton humanitar yardım göndərir. 40 ton un, şəkər, yağ, yemək, içmək, karvanlar və dövlət kanalları və YouTube kanalları Raf İlhamoğlu, Laf TV, Baku TV, Apa TV, Xəzər TV hamısı bunu yayımlayaraq bəli, Azərbaycan Xan kəndində yaşayan ermənilərə yardım etdiyi ardı da gələcək 40 ton öz vətəndaşı isə İlham Əliyevin zibil eşir. İşsizlik, fahişəlik baş götürüb gedir. Bax, budur Azərbaycan. Mənim şəxsi fikrimdir, ara sıra belə qısa videolar çəkib məlumat verəcəm. Amma canlı yayımlar eləyim, özümü yorum, dəymir bu xalqa görə. İstəyirsiniz məndən inciyin, istəyirsiniz incimin. O zibil eşənlər var, ha. Azından gün orta duranlar var, ha. Ev kirəsini verə bilməyənlər var, ha. O adamlar ki var banka kreditini verə bilmir, ha. Gözünüzə soxun bu videonu, bəyənin, paylaşın, bəsdir özünüzü yuxuluğa qoydunuz. Bəsdir qorxaq olduq, bəsdir görə-görə sərvətimiz bir ailə və onların məmurları tərəfindən talan olundu və sosial şəbəkələrdə trolların gücünə, YouTube üzərindən Rauf İlhamoğlunun, Mir Fahişənin, nə bilim, digərlərinin ümidinə qalmış hakimiyyət kef eləsin. Bəsdir, it qədər də İlham Əliyev sizə dəyər vermir. Xankəndinə də, yenə deyirəm, 40 ton, 40 ton nə göndərir? Humanitar yardım. Bəli, yeməyənin payını yiyərlər. And ola Allaha ki, mən buna indi əminəm ki, İlham Əliyevin qanında Azərbaycan qanı yoxdur. Xan kəndində yaşayan ermənilərə də deyirəm ki, 10 samazvanic, 10 maşenik, niverti İlham Əliyevu, vazərbaycani, vazərbaycani, sensiz pət, vayenlıq, ubili sibə, İlham Əliyevi nipasmatriyel manik, vazərbaycani, materiya, девочки квираются в мусорных ящиках, чтобы найти хлеба. Илхам Алиев придет и вас тоже заставит, что вы искали хлеб из мусорного ящика. Он мошенник. Он никто. Не верьте Илхам Алиеву. İlham Əliyev, öz vətəndaşına sahib çıxa bilmirsən, Xan kəndində ermənilərə gələk göyə gedib gün ağlayacaqsan, sən dələdüz və maşenliksən, bəyənin, paylaşın, heç kim bu şərəfsiz İlham Əliyevə inanmasın.